Abbasov Şahlar. Məktəbli illərindən moleküler biologiya ixtisasında təhsil almaq istəyirdim. Təhsilə xaricdə almağım mənim üçün daha uğurlu olacağını düşündüm. Və bunun üçün SAT və TOEFL kimi sertifikatlara ehtiyacım var idi. Sosial şəbəkələrdə araşdırma edərkən Oxford College qarşıma çıxdı. Əvvəllər 1500 baldan yuxarı bal toplayacağımı düşünmürdüm. Lakin müəllimlərim və çox çalışmağım sayəsində hədəflərimi aşaraq 1600 bal topladım. 6 ay ərzində mənə tam dəstəyi olan müəllimlərimə, Oxford College heyətinə və ən əsası Oxford College direktoru olan Aysel xanıma təşəkkürlərimi bildirirəm. Əgər siz də hədəflərinizi aşaraq xaricdə təhsil almaq istəyirsinizsə, Oxford College-ə müraciət edə bilərsiniz.